Şeyhül İslam İbn Teymiyyə rahimehullah öz Mecmu'ul Fetavasında buyurur ki: "Tağallazatil gaybe bihasabi halil mu'min." Çox dəqiq, çox mühüm bir məsələyə toxunur. Buyurur ki, qeybət müsəlmanın halının fərqinə görə qəlizləşir. Diqqət edin. Qeybət müsəlmanın, yəni möminin halının fərqinə görə qəlizləşir. O mənada ki, فَكُلَّمَ كَانَ أَعْظَمُ إِيمَانًا, o mənada ki, nə qədər qeybət etdiyin iman sahibinin, möminin imanı çox olacaqsa, bir o qədər qeybət şiddətlənəcək. Bir o qədər qeybətin cəriməsi, qeybətin o qeybət qəlizləşəcək, pisləşəcək, sərtləşəcək. Yəni, rahimahullah demək istəyir ki, var adi insanın qeybətini edirsən, var möminin qeybətini edirsən. Möminlər də fərqlənir, iman sahibləri fərqlənir. Qeybət etdiyin adamın imanı çox olduqca, Allaha yaxın olması, yəni sabitliyi, imanının miqdarının hesabına görə sənin etdiyin qeybət qəlizləşir. Yəni qeybət bir mərtəbədə dayanmır. Bəzi qeybətlər bəzilərindən daha şiddətlidir. Və bu da möminin halının ölçüsünün miqdarındadır. Və sonra buyurur ki, Əl-həmz və ləmz min cinsil qeybə. Ləmz də, həmz də qeybətin növündəndir, qeybətin cinsindəndir. İnsanlara adlar vermək, ləqəblər vermək, cürbəcür adlarla, mənasız, yaraşmayan adlarla çağırmaq və ələ salmaq və s. bu kimi şeylər də deyir, qeybətin növündəndir. İxlasla.com saytı tərəfindən təqdim olundu.